Salam dəyərli müəllimlər, mən Riyaziyyat və Kurikulum müəllimi Arzu Əsgərova. Bugünkü sonuncu kampaniyamız haqqında məlumat verəcəyəm. Qeyd edim ki, bugün kampaniyamızın son günüdür. Necə bir kampaniyaydı? Sadəcə riyaziyyat üçün 60 manat ödəməklə siz kurikulum dərsinə pulsuz qoşulurdunuz. Ehtimal qrupu hədiyyə idi, sınaq qrupu hədiyyə idi. Hətta siz 9, 10, 11-ci siniflərdə dərs demirsinizsə, artıq o orada da 6 dəfə dərs keçirir, həmin qrupa da daxil ola bilirdiniz. Bu gün gecə saat 12-də artıq kampaniyamızın müddəti bitəcək və sabahdan may, sürət və kurikulum qruplarına ayrıca qeydiyyat gedəcək. Amma bu qrupda təsəvvürün ki, 4-5 dərsi birdən əldə edə biləcəkdiniz. Bu videoya kim baxırsa hal-hazırda yaza bilər mesaj ki, mən bu videoya baxdım, həmin reklamdan gəlirəm və biz qrupa daxil edək. Bir də ki, bizim 5 mayda ölkə üzrə ümumi sınağımız keçiriləcək ki, həmin sınaqda 40 riyaziyyat və 10 kurikulum sualı olacaq. Kurikulumu da sizə izah edən mən riyaziyyat müəllimi Arzu Əsgərova. Çünki orada situasiya suallarını sizə ancaq riyaziyyat müəllimi izah edə bilər. Yəni, bunu da nəzərə ala bilərsiniz. İndidən qeydiyyatdan keçin və 5 mayda ümumi sınaq qrupuna da qoşulun.